Bey, bey. Ne güzeldi. Foto modeldi. Niye kukla kimi kızdı? Aa, mikrofonu verin bir tane. Mikrofonlar orada dostlar var ha. Yendirim arıqlasam sifət quruluşu odur. Güzeldi. Sonra? Ay bu mənim lap 14 yaşımdaki 14 yaşında. Palatkada toy oxuyurdun ha o bir tane. Ay zor qurban olum mən palatkada toy oxumuşum. Rayonda oxumuşdun. Hadi o toy deyil. Tamaşaçılara deyil. Palatkada oxuyanda mı olur? 23 yaş. Yok, palatkadan çıkıp da. Mən 23 yaşından başlamışam palatka toylarına. Mən uşaq vaxtı məktəb tədbirimiz idi. Sev yoldaşımın ad günüydü. Orada oxumuşam. Məlimələrim zorla dedi bir ana mahnısı oxudu. Hadi onu görmüşəm mən. Baxaq sonra. Ay Allah. Abi da gözəldi. Belə incə abi da gözəldi. Sonra, güzel gününüz olsun. Bu da güzeldi. Benim yaraşır, en sevdiğim bir obrazdı. Bu da güzeldi. Sonra yine var mı? Aha, brilliantlara da bak. Ay, ay, ay. Var mı öyle boyunbağın? Yok, yoktu. Öylesi yoktu? Yok. Ondan ben... da güzel olar sende. Yok, öyle kalyeye sevmirəm. Böyle bir şeyler. Öylesi sevmirsən. Ne şey olar Şəbnəm onun qiyməti? Brilliant olsa. Öyle kalyeler var ki, mesela 30 milyada. Mən getdim Türkiye'de. Böyük bir ziynet eşyalarının böyük bir markanı reklam etdim. Orada məsəl üçün 100 minə də var idi, kalyə var idi. İstədim mi? Könlündən keçdim 100 min. Yox, inan ki, mən elə düşkün deyiləm, amma mən bu cür qızıllar çirkin sevirəm. Olsan istəyərdim. Niye? Çünkü gözəllik verəcəydi sənə. Qadınların hamısı gözəldir. Qadınların hamısı ziynət əşyası sevir ama o cür yəni böyük bir şeylər, yəni o biri var sən onu daşıyasan, biri də var o səni daşıyar. Hə, elə sevmir. Amma bu bir 30 min 40 min olar. Olsa. Baha olar belki. Çünkü ben sergide reklam ettiklerim vardı ki 100 milyon, 90 milyon, 80 milyon. 50 milyon olar. 50 milyon baha olar. Birini al Şəbnəm ondan vur. Gelen defa ondan birini al sinema vur. Onu aldığıma bir ev alaram. Neyin rahat? Bu da bilir. Çıxacağını bilir. Bitti yoksa var uşaqlar? Aha. Sonra? Vay vay vay. Buna bak. Aha. Aha. Hansını beğendiniz Şəbnəm? Böyle bir klipim, obrazım olub, Hürrəm. Hansını beğendiniz? O hava limanında. Bəli, o obrazı çox sevirəm. Stüardessə, yani, baxaq. Sevmişəm o formu. Bunu beğendim. Keçək digər şəklə. Bu isə kimindir? Nihat Məlikin, aha. Baxaq Nihat. Nihat 100 kilo olub. Vay, vay. Sarışın saçlı, sarı alt gələn dəfə yaraşır. Sonra... Mənim hansı şəklimdən olub bu belə? Sonra? Sonra? Aha. Ola bilər. Sonra? Bə. Sonrasını? Sonrasını? Son zamanlar mod olub, yəni bu cür şəkilləri məşhurlar paylaşırlar. Paylaşırlar, bəli. Bəli. Sonra? Bunları mənə göndərək. Biz yetdik, sonra hamı da başladı paylaşmağa. Hansını bəyənirsiniz? İlk dəfə bizim Orxan qardaşımız elədi bunu. Mən hansını bəyənirəm? Aha. İki şəkil geriyə getmək olur. İki dedə adlarını görmə hansı şəkillər, uşaqlar tapsın o, bunu. Bundan da bir dənə geriyə gedəndə basketboldur məncə, hə. Bunu bəyəndim, bir dənə, fəs salam.